Salam, Kanal 3 Nefrində xəbərləri izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. AXCP sədri Əli Kəribli 2500 manat cərimə edildi. Elgiz Qəhrəman başqa cəza çəkmə müəssisəsinə göndərilib. Nə qərar verəcəksinizsə, tez verin, çıxım gedim. Məmməd İbrahim. Azərbaycanla bağlı daha bir iş Avropa Məhkəməsində. Bakı Dövlət Universitetinin giriş-çıxışı bağlandı, həbslər başlayır. Abel Məhərəmovun qızının şəxsi biznesi ortaya çıxdı. Fazil Məmmədov yenidən xəstəxanaya yerləşdirildi. Türkiyə ermənilər üçün sərhəddi açdı, şok iddia. Səbai rayon məhkəməsi bugün Milli Şuranın 17 noyabrda Şəhidlər Xiyabanını ziyarəti zamanı həbs olunanların işinə baxıb. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli Səbai rayon məhkəməsinin qərarı ilə 2500 manat cərimələnərək azadlığa buraxılıb. Digər həbs olunanlar da müxtəlif məbləğdə cərimələnib, 3 nəfər isə 20 sutka həbs cəzası alıb. Səbai rayon məhkəməsi bugün Milli Şuranın 17 noyabrda Şəhidlər Xiyabanını ziyarəti zamanı həbs olunanların işinə baxıb. Saxlanılan AXCP sədri Əli Kərimli Səbai rayon məhkəməsinin qərarı ilə 2500 manat cərimələnərək azadlığa buraxılıb. Onunla birgə saxlanılan digər cəbhəçilər və Kanal 13-ün əməkdaşı müxtəlif məbləğdə cərimələnib, 3 nəfər isə 20 sutka həbs cəzası alıb. Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri və daha 10 nəfər barəsində inzibati xətalar məcəlləsinin 513.1 və 513.2 maddələri ilə protokol tərtib olunub. Hakim Əli Kərimliyə 2500 manat, Ramid Nağıyev, Sərdar Cəfərov, Tahir Həsənliyə 400 manat, Nurlan Qəhrəmanlı, Fatimə Mövlamlı, Əlixan Rəcəbov, Ramiz Cəfərov 500 manat cərimə kəsərək azadlığa buraxıb. Ağababa Cəfərov, Ruslan Əmirov, Cavid İbrahimov isə 20 sutka həbs cəzası alıb. Xatırladaq ki, Demokratik Qüvvələrin Milli Şurası 17 noyabrda Şəhidlər Xiyabanını ziyarət etmək istərkən polis müdaxiləsi ilə üzləşib. Milli Şuranın sədri Cəmil Həsənli və AXCP sədri Əli Kərimli aksiyanın digər iştirakçıları ilə birlikdə saxlanılıblar. Sonradan Cəmil Həsənli sərbəst buraxılıb. Bakı Baş Polis İdarəsinin məlumatına görə ümumilikdə 52 nəfər saxlanılmış, daha sonra onlardan 41-i sərbəst buraxılmışdı. Noyabrın 17-sində həbs olunanlardan biri də Kanal 13-ün əməkdaşı Nurlan Qəhrəmanlı idi. Ayın 17-ci tarixində 15:00-da Xalq Cəbhəsinin bir qrup üzvü Əli Kərimli başda olmaqla Şəhidlər Xiyabanında yürüyüş keçirmək istəyirdilər. Bununla bağlı mən xəbəri də internetdən gördükdən sonra Əli Kərimli Facebook səhifəsində hadisə yerinə Kanal 3 səhifindən göndərildim. Çəkilişə başlamışdım orada. Müəyyən qədər çəkiliş elədikdən sonra hadisələr qızışmağa başladı və bu zaman polis əməkdaşları tərəfindən qanunsuz olaraq zorla həbs edildi. Həbs edilərkən mənim böyrəyimə təpiklər vurdular, hələ də ağrıyır. Mən onlara jurnalist olduğumu desəm də buna mərhəl qoymadılar. Mən boynumda yaxa kartı vardı, yaxa kartına baxmadılar, onu saymadılar. Hətta yerə düşüb itmişdi, sonradan tapıldı, telefonum yerə düşmüşdü. Mənim monopodum vardı çəkiliş elədiyim, canlı yayın verərkən. O tapılıb, ümumiyyətlə çıxmadı ortalığa. Məni polis bölməsinə aparırlar. Polis bölməsinə aparırlarkən, nə qədər desəm ki, telefonum düşüb, mənə məhəl qoyan olmadı, jurnalist olduğumu bilirsəm də məhəl qoyan olmadı. Bölmədən düşən kimi mənə bir qrup polis, yüksək Çin zabitləri, mayor polkovnik, polkovnik leytnantlar dubinkanı çıxardıb, məni bölmənin üçüncündə divara dirib döymək istəyirdilər. Bu zaman Əli Kərimli şahiddir ki, Əli Kərimliyi gətirdi. Əli Kərimli mənim orada döyülməyə çalışılımı görüb reaksiya verdi və bu zaman əl çəkdilər, mən dubinkaları gözlədib, gizlədib məndən əl çəkdilər, mənə apardılar. Orada polis rəisi var idi, mən polkovnik. Həmin sahənin rəisi idi. Mənim ailə üzvlərimi təhqir edir, çox ağır təhqir edir. Cəmil bəy bu hadisənin şahidi olmuşdu. Açıqlamasına da çox sağ olsun ki, bildirdi. Orada mən heç bir hüququm təmin olunmadı. Jurnalist olduğumu bildirsəm də nə ailəmlə, nə iş yerimlə, nə vəkilimlə
icazə verilmədi görüşüm. Mən jurnalist kimi olduğumu desəm də, məni aksiya iştirakçısı kimi bir polis serjantı gətirdilər. Onun üzümə durdurdular ki, görək ki, mən buna təzyiq göstərmişəm, bu da məni həbs eləyib. Yalandan bir iddiam atdılar. Təxminən 2 gün müddətində mən həmin o bölmənin təzyiqxanasında həbsdə qaldım. Mənim qaldığım otaqda 4 xalq cəfəsi aktivisti də var idi. Biz həmin o qaldığımız müddət ərzində otağın istilik sistemində problem vardı. Yəni, sözün əslinin altında bu havada üşüyürdük. Yemək dövlət bizi heç təmin eləmədi. Öz cibimizin pulu ilə yemək aldıq. Yəni, belə bir hətta absurd məqam vardı ki, bizdən pul alırdılar Əli Kərimliyə yemək almaq adı ilə. Əli Kərimliyinin özündən pul alırdılar bizə yemək almaq adı ilə. Misal üçün, 10 manatlıq qırılır artıq 40-50 manata başa gəlirdi. Sonradan bildik ki, Əli bəy bizim üçün pul ayırırmış. Arada pullarımızı yedilər. Çox kobud idi rəftarları, biz təzyiq göstərdilər orada. Və məhkəmədə mən hakimə desəm də ki, mən jurnalistəm, mən jurnalist olduğum halda mən həbs olmuşam. Məhkəmə heç mənə maraqlanmadı, mən dövlət tərəfindən təyin olunmuş vəkil, heç hüquqlarımı müdafiə eləmədi. Sadəcə olaraq qurma bir məhkəmə idi. Qurma məhkəmədə mən 500 manat müqabilində cərimələdi. Bu həbsimi mən sifarişli sayıram və ancaq bunlar deyə bilərəm. Bununla bağlı apellyasiya şikayəti verəcəksənmi və məhkəmənin qərarı səni qane eləməsə, Avropa məhkəməsinə müraciət edəcəksənmi? Bununla bağlı bütün hüquqi prosedurları yerinə yetirməyi düşünürəm. Vəkilimlə bugün əlaqə saxlamışam. O gələcək, birazdan onunla görüşəcəm. Və bu iş sonuncu məqama kimi, Avropa İnsan Hüquqları Məhkəməsinə kimi gedəcək. Və təbii ki, mən burada qalib gələcəyimi inanıram. Çünki mənim nə etdiyim canlı yayın vasitəsindən hər kəs görüb. Artıq Kanal 13 internet televiziyasında təkcə 200 minə yaxın o canlı yayın videosu var. Hansı ki, o canlı yayımda açıq şəkildə görsənir ki, mən aksiyanı çəkirəm, polis əməkdaşlarına heç bir təzyiq göstərmirəm və mülkü geyimli 3-4 polis əməkdaşı tərəfindən təzyiq göstərilərək həbs olunmuşam. Bunların hamısı açıq şəkildə göstərilir və düşünürəm ki, bunlar bəs eləyir ki, mən haqlı olduğumu bütün dünyaya ispat edim. Nidaçı Elgiz Qəhrəman 17 sayılı cəza çəkmə müəssisəsinə köçürülüb. Bu məlumatı Nidanın koordinatoru Samir Əsədli yayıb. O bildirib ki, Elgizin 4 gün soyuq otaqda saxlanılması səhhətində ciddi problemlər yaradıb. 5 il 5 ay azadlıqdan məhrum olunan Nidaçı Elgiz Qəhrəman 17 sayılı cəza çəkmə müəssisəsinə köçürülüb. Elgiz 4 gün soyuq otaqda saxlandığından səhhətində ciddi problemlər yaranmışdı. 10 günə yaxın idi ki, penitensiar xidmətin müalicə müəssisəsində idi. Bugün onu cəza çəkmə müəssisəsinə köçürüblər. Bu məlumatı Nidanın koordinatoru Samir Əsədli yayıb. Samir Əsədli qeyd edib ki, 17 sayılı cəza çəkmə müəssisəsi ciddi rejimli müəssisədir. Xatırladaq ki, Elgiz Qəhrəman 2016-cı il avqustun 12-sində saxlanılıb və həmin gün onun barəsində Cinayət Məcəlləsinin 234.4.3-cü küllü miqdarda narkotik maddənin qanunsuz dövriyyəsi maddəsi ilə həbs qətimkan tədbiri seçilib. O, 2017-ci ilin yanvarın 16-sında 5 il 5 ay müddətinə azadlıqdan məhrum edilib. Gözlərində ciddi problemlər var. Əməliyyatdan sonra o biri gözümdə görməni itirib. Nə qərar verəcəksinizsə, tez verin, çıxım gedim. Bu sözləri Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin müşaviri Məmməd İbrahim noyabrın 19-unda məhkəməsində çıxış edərkən deyib. Xatırladaq ki, Məmməd İbrahim Azərbaycan Xalq Cəbhəsi Partiyasından ayrılmış Mikayıl Quliyevin şikayəti əsasında 2015-ci il sentyabrın 30-unda həbs olunub. Mikayıl Quliyevə fiziki güc tətbiq etməkdə suçlanan Məmməd İbrahimə Cinayət Məcəlləsinin 221.1-ci xuliqanlıq maddəsi ilə ittiham irəli sürülüb. Bir müddət sonra daha iki nəfər Oruc Vəliyev və Məhəmməd Qurbanov da şikayət veriblər ki, insident zamanı Məmməd İbrahim onları da vurub. Bundan sonra Məmməd İbrahimə verilən ittiham xuliqanlıq maddəsi üzrə daha da ağırlaşdırılıb və o 3 il azadlıqdan məhrum edilib. Həmin cəza sentyabrın 29-unda başa çatıb. AXCP rəyasət heyətinin üzvünün cəzası başa çatan ərəfədə yeni cinayət işi açılıb. Yeni ittihama görə həbsdəki siyasətçinin yatağından kəsici alət tapılıb. Sentyabrın 28-də Yasamal rayon məhkəməsi onun barəsində 2 aylıq həbs qətimkan tədbiri seçib.
Məhəmməd İbrahim isə bəyan edib ki, yatağından tapıldığı iddia olunan alətin ona aidiyyəti yoxdur. AXCP funksionerinin sözlərinə görə həmin aləti onun həbsdən çıxmasının qarşısını almaqdan ötürü siyasi sifarişlə elə cəza çəkmə müəssisəsinin əməkdaşları qoyub. Penitensiar xidmətdən isə onun dediklərini əsassız sayıblar. Avropa İnsan Hüquqları Məhkəməsi daha bir kommunikasiya işinə başlayıb. Bu barədə vəkil Fariz Namazlı öz Facebook səhifəsində yazıb. O qeyd edib ki, başlanan kommunikasiya işində Nardaran hadisələrinə baxılacaq. Avropa İnsan Hüquqları Məhkəməsi daha bir kommunikasiya işinə başlayıb. Bu barədə vəkil Fariz Namazlı öz Facebook səhifəsində yazıb. O qeyd edib ki, başlanan kommunikasiya işində Nardaran hadisələri zamanı həbs edilən şəxslərin barəsində seçilmiş həbs qətimkan tədbirinin qanunsuzluğu ilə bağlı verilən şikayətlərə bağlıdır. 2015-ci il noyabrın 26-sında güc orqanları Bakının Nardaran qəsəbəsində xüsusi əməliyyat keçirib. Əməliyyatda 2 polis olmaqla 6 nəfər həlak olub. Həmin gün Müsəlman Birliyi Hərəkatının sədri Talib Bağırov və onun bir qrup tərəfdarı həbs edilib. Sonradan güc strukturları ümumilikdə 70 nəfərin həbs edildiyini bildirib. Ancaq hüquq müdafiəçilərinin siyahılarında bu rəqəm 87 göstərilir. Onların bir qisminə qanunsuz silah saxlama və ixtişaş salma ittihamı ilə 1 il 6 aydan 6 il 6 aya kimi həbs cəzası kəsilib. 40 nəfərdən çox adama isə daha ağır maddələrlə ittihamlar verilib və uzunmüddətli həbs cəzaları kəsilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Nardaran işi 3 üzrə təqsirləndirilən 12 nəfərə ümumilikdə 160 il 9 ay həbs cəzası verilib. Avropa İnsan Hüquqları Məhkəməsinin məlumatlarına görə bu il Azərbaycanla bağlı araşdırılan şikayətlərin sayında artım var. Məhkəmə təkcə bu ilin sentyabr-oktyabr aylarında Azərbaycandan göndərilmiş 66 şikayəti araşdırmağa başlayıb. İlin əvvəlindən araşdırılmasına başlanan şikayətlərin sayı isə 160-dan çoxdur. Əvvəlki illərdə bu göstərici xeyli az olub. Abil Məhərrəmovun işdən çıxarılmasından sonra Bakı Dövlət Universitetində total yoxlamalar başlayıb, həbslərin olacağı deyilir. Abel Məhərrəmovun işdən çıxarılmasından sonra Bakı Dövlət Universitetində total yoxlamalar başlayıb. Ötən gündən etibarən Ali Təhsil Ocağına giriş-çıxış bağlanıb, hər tərəf mühürlənib. Yoxlamaları bir neçə qurumun ortaq apardığı bildirilir. Yoxlamaya gələn şəxslər işdən çıxarılan rektor Abel Məhərrəmovun 19 illik fəaliyyətini təftiş edirlər. Giriş-çıxışa məhdudiyyət qoyulmasının səbəbi isə binadan hər hansı bir sənədin çıxarılma ehtimalının qarşısını almaqdan ibarətdir. Yoxlamalar nəticəsində ciddi həbslərin olacağı da gözlənilir. Abel Məhərrəmov haqqında yeni faktlar gəlməkdə davam edir. İndi də işdən çıxarılan Abel Məhərrəmovun qızının şəxsi biznesi ortaya çıxıb. Ex-rektor Abil Məhərrəmovun ailəsi ilə bağlı yeni faktlar ortaya çıxıb. Belə ki, Abil Məhərrəmovun qızı Nərminə Məhərrəmova Bakıda yerləşən Globus Uşaq Bağçasına rəhbərlik edilmiş. Məlumat üçün bildirək ki, Globus Uşaq Bağçasına 2010-2011-ci tədris ilində lisenziya verilib. Xatırladaq ki, Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamı ilə noyabrın 15-də Abil Məhərrəmov Bakı Dövlət Universitetinin rektoru vəzifəsindən azad edilib. Sabiq Vergilər Naziri Fazil Məmmədov oktyabrın 16-sı Azərbaycana qayıdıb, amma qayıdan kimi Gəncə Beynəlxalq Hospitalına yatırılıb. Həkimlər yaşaması üçün eks-nazirə spirtli içki qadağası qoyublar. Uzun müddətdir Türkiyədəki Amerikan Hastanəsində müalicə alan Sabiq Vergilər Naziri Fazil Məmmədov oktyabrın 16-sı Azərbaycana qayıdıb. Fazil Məmmədov Azərbaycana qayıdan kimi oktyabrın 16-sı gecə ilə Gəncə Beynəlxalq Hospitalına yatırılıb. Sabiq nazirin qış aylarında Gəncə Beynəlxalq Hospitalında tibb elmləri üzrə fəlsəfə doktoru İlyas Həsənovun nəzarəti altında olacağı bildirilir. Türkiyədəki həkimlər Fazil Məmmədovun ölümlə üzləşdiyi ağrı xəstəlikdən sonra səhhətinin tam normallaşması üçün Azərbaycanda reabilitasiya keçməsini məsləhət görüblər. Həkimlər yaşaması üçün Fazil Məmmədova spirtli içki yasağı qoyublar. Xatırladaq ki, bir müddət Gəncə Beynəlxalq Hospitalında tibb elmləri üzrə fəlsəfə doktoru İlyas Həsənovun nəzarəti altında müalicə alan Fazil Məmmədovun sonrakı müalicəsinin Türkiyədə davam etdirilməsi qərarı alınıb. Fazil Məmmədov 2018-ci ilin iyununda Fransadan xüsusi sifarişlə gətirilən ambulans təyyarə ilə Türkiyəyə aparılıb. O, Amerikan Hastanəsinin professoru Orxan Bilge və Mustafa Kerimin nəzarətində olub.
Müayənələr zamanı Fazil Məmmədovda pankreatit aşkarlanmışdı. Sabiq nazir Türkiyədə olarkən səhhətinin nisbətən stabilləşdiyi dövrlərdə məşhur Çırağan Palasda dincəlirmiş. Türkiyə erməni tırlarına ölkə ərazisindən keçməyə icazə verir. Bu iddianı Türkiyədə fəaliyyət göstərən əsassız erməni iddiaları ilə mübarizə dərnəyi ASİMDER-in rəhbəri Göksel Gülbey səsləndirib. İddiaya görə ildə 400 Ermənistan tırının Trabzon limanı üzərindən yük daşımasına icazə verilir. Türkiyə erməni tırlarına ölkə ərazisindən keçməyə icazə verir. Bu iddianı Türkiyədə fəaliyyət göstərən əsassız erməni iddiaları ilə mübarizə dərnəyi ASİMDER-in rəhbəri Göksel Gülbey səsləndirib. İddiaya görə ildə 400 Ermənistan tırının Trabzon limanı üzərindən yük daşımasına icazə verilib. Ermənistan tırları indiyə qədər yükləri daşımaq üçün Gürcüstanın Poti limanından istifadə edirdi. Lakin Trabzon limanından istifadə etmək erməni tır sürücülərinə 600 dollar daha ucuz başa gəlir. Ermənistan ilə münasibətlər 1992-ci ildən Azərbaycan torpaqlarının işğalı ilə əlaqələr dondurulub. Sərhəd bağlanılıb, işğal sona çatana kimi iqtisadi embargo qərarı verilib. Ermənistan dünyaya çıxa bilmək üçün illərlə Poti limanından istifadə edib. Ancaq son zamanlar ermənilərin daşınma şirkətləri daha ucuz olduğu üçün Trabzon limanına üstünlük verirlər. Türk qanunlarına görə erməni sürücülər ölkəyə turist vizası ilə deyil, işləmək icazəsi ilə daxil ola bilərlər. Əvvəl Ukrayna araya girərək müvəqqəti kömək edib, sonra isə Gürcüstan səfirliyi erməni sürücülərə rəsmi iş icazəsi verib. Bu necə embargodur ki, Ermənistanla Türkiyə arasında hər gün təyyarə reysi var. Gürcüstan və İrandan hər gün minlərlə Ermənistan vətəndaşı əlini ayağını sallayaraq ölkəmizə gəlir. Ölkədə 70 min qaçaq erməni işçi var. ASİMDER başçısı belə deyib. Türkiyənin Azərbaycandakı səfiri ASİMDER başçısının bəyanatına dərhal reaksiya verib. Bakıdakı Türkiyə səfirliyinin mətbuat katibi Hamid Karadeniz, səfir Erkan Özoralın təkzibini çatdırıb. Bir sıra kivlərin Türkiyənin sərhədlərini Ermənistandan gələn yük maşınları üçün açması barədə dərc etdiyi xəbər həqiqəti əks etdirmir. Ermənistan vətəndaşları üçün Türkiyənin Gürcüstandakı səfirliyində işçi vizalarının verilməsi və sonradan onların iri tonnajlı avtomobillərinin Trabzon limanına istiqamət almasından söhbət gedə bilməz. Hamid Karadeniz belə deyib. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.